Cəlilabadda moruq bağları salınır. Qardaş Türkiyə və yerli fermerlərin birgə səyi nəticəsində 10 hektarlıq ərazidə moruq dingləri əkilir. Yeni moruq sortları Türkiyəli iş adamı Bilgin Üstündağ tərəfindən 4 il əvvəl Türkiyədən gətirilib və Cəlilabadda əkilərək yerli iqlim şəraitinə uyğunluğu yoxlanıb. Təcrübə uğurlu alınıb, moruq kollarının məhsuldarlığı müsbət olub. Bundan sonra 10 hektar sahədə moruq bağının salınmasına qərar verilib. Təsərrüfat sahibi Bilgin Üstündağ bildirir ki, sahədən yaxşı gəlir götürəcəyi təqdirdə moruq bağının ərazisi 100 hektara da genişləndiriləcək. Moruq kolları damcı üsulu ilə suvarılacaq. Yeni salınan bağdan 2 ildən sonra məhsul əldə edilməsi proqnozlaşdırılır. Hər moruq kolundan 3-5 kilogram, 1 hektardan isə 5 ton məhsul götürmək mümkün olacaq. -5-7 civarında çox fazla bir şey yapmaz, amma -10-dan sonra şahta buna zarar verir. Amma Cəlilabadın iqliminə görə də -10-un üzərinə çıxmadığı üçün bir sıxıntı olmaz inşallah. Olmayacaq. Çünki zaten denedik, Cəlilabada uyğundur bu yani. Xanım Nağıyeva, İlkin Adıyev, Hümbət Məmmədov, Azərtaş, Cəlilabad.